Müsahibim Human Rights Watch təşkilatının Avropa və Mərkəzi Asiya Departamentinin baş tədqiqatçısı Ceyn Byukənəndir. Studiyamıza xoş gəlirsiniz. Welcome to the studio. Sizin təşkilat Azərbaycanda mülkiyyət hüquqları ilə bağlı nəyin varsa əlimdən aldılar. Yəni tərcümədə belə əksini tapır. Belə bir hesabatla çıxış edibdir. Bu hesabatınız nəyə əsaslanır? Ümumiyyətlə bunun əsası nədir? So your organization, Human Rights Watch, prepared a report which is titled "They Took Everything from Me." So I would like to know what this report is based on. So what is the evidence that backs this information that you prepared in your report? So this report documents illegal expropriations, forced evictions, and house demolitions in 4 neighborhoods in Baku. And as with all of our reporting, we rely on in-depth interviews with the affected victims. So in this case, homeowners and residents of homes who lost their property. Bu hesabatın mövzusu Bakının 4 ərazisində baş vermiş qanunsuz mülkiyyətin qanunsuz özgənlikləşdirilməsi, məcburi köçürülmə və evlərin sökülməsidir. Və hər bir tədqiqatımız kimi bu da deməli bu qanunsuzluqlara məruz olmuş şəxslərlə, onların hüquqi nümayəndələri ilə və qeyri-hökumət təşkilatlarla aldığımız məlumata əsaslanır. Tədqiqatlarınız necə aparılıbdır? Hansı üsulla aparılıbdır? Çünki çox zaman Azərbaycan hökuməti qeyd edir ki, sizin tədqiqatların əsası olmur. So can you elaborate a little bit on how you did the research? Because oftentimes the government of Azerbaijan claims that your research has no real basis in truth or in fact. Mm-hmm. So we met with over 50 homeowners and residents affected by the government's actions, and we conducted in-depth interviews with them to find out exactly what happened to them, when it happened, who was involved, and what remedies they sought for themselves. Did they apply to court? Did they make any complaints? And we identified people to interview in a number of ways. First of all is through lawyers working on these cases or on similar cases. And then the homeowners themselves would tell us that they know others, their neighbors, their family members, who could also describe a similar experience, as well as through local organizations, non-governmental organizations, who have been working on these issues for many years as well. Biz 50-dən çox ev sahibi ilə və onların ailə üzvləri ilə görüşüb müsahibələr aparmışıq. Bu müsahibələrdə çox ətraflı olaraq onlara suallar vermişik ki, onlara qarşı hansı qanun pozuntuları işlədilib, nə vaxt baş verib, kim tərəfindən olub və onlar bu öz hüquqlarını qorumaq üçün hansı tədbirlər görürlər. Məhkəməyə müraciət ediblər, yoxsa digər dövlət orqanlarına müraciət edirlər. Bu ev sahiblərinin kontaktlarını bizə onların təmsil edən hüquqşünaslar və yaxud da onların qohumları və qonşuları, həmçinin də yerli qeyri-hökumət təşkilatları vermişdilər. And to the greatest extent possible, people are interviewed individually, so they're not influenced by anyone else who might be in the room. They are, if there's an incident in which a number of people were eyewitnesses to or experienced, we would interview each of those people separately to verify the information, to corroborate the evidence. And in this way, we're confident that the material that we're gathering reflects the facts, reflects the true situation. And then on the basis of those facts, we analyze the actions and the happenings in the context of Azeri law and international human rights law. Yəni hər bir müsahiblə biz ayrıca görüşüb, ona heç bir təzyiq göstərilmədən, yəni elə bir şəraitdə onunla üz-üzə görüşürük. Hər hansı onlar bizə bu müsahibələr əsnasında hər hansı faktlar haqqında, hadisələr haqqında məlumat verdikdə biz çalışırıq digər şahidlərlə də görüşək və beləliklə bu hadisələri, bu faktları müxtəlif mənbələrdən təsdiq edək. Sonra biz bunları bir araya toplayırıq və artıq hesab edirik ki, biz topladığımız faktların doğruluğunda əmin ola bilərik. Sonra toplanmış faktlar əsasında biz müəyyən təhlillər aparırıq və hökumət üçün tövsiyələr hazırlayırıq. Təhlilləriniz nə deyir? Hansı hallarda insanların hüquqları pozulubdur? So your analysis, what do they say? In which cases the rights of the people were violated? So we documented in a number of cases, in fact in all the cases in which we interviewed people,
we documented that there were violations. And in fact, the whole approach, the whole effort of the government to expropriate these properties in these neighborhoods in Baku, it doesn't have a basis in international law. And therefore, it is illegal. In the cases in which people are forced out of their homes, there are a number of violations which we found. This can be the conduct of police when they remove people from their homes in the few moments in advance of demolitions. This is also people remaining in their homes, and then the government starts to dismantle the homes while people remain in them. They remove the roofs, they turn off the services to the buildings, and so the buildings become virtually uninhabitable, and there's quite a risk to the people who are living there. And finally, a really important component here is what remedy do people have? And we have found over and over that even if people went to court, and even if the court issued a court injunction prohibiting the government to take actions on the property, or if people simply had a court case pending against the actions of the government nevertheless, in a number of cases, went ahead with the demolition and forced people out of their homes. Əslində biz aşkar etdiyimiz bütün hallarda hüquq pozuntuları var idi. Yəni ümumiyyətlə deyə bilərik ki, bu məsələdə hökumətin yanaşması beynəlxalq hüquqa və milli qanunvericiliyə uyğun deyil və beləliklə qanunsuzdur. Yəni hansı konkret pozuntulardan söhbət gedə bilər? Burada polis davranışı ola bilər. Məsəl üçün insanlara evlərdən xəbərdarlıq vermədən və yaxud da yalnız bir neçə dəqiqəlik xəbərdarlıq verərək çıxarılması, sonra evlərin sökülməsi. Bir çox hallarda sökülmə o vaxt baş verir ki, binanın içində hələ də yəni sakinlər var, hansısa mənzillərdə yaşayan insanlar var. Kommunal xidmətlər təchizatı dayandırılır, işıq su kəsilir, sonra binanın görürsünüz ki, damı sökülür, digər hissələri sökülür və bu da insanların həyatına əlbəttə ki, böyük risk təşkil edir. Və digər bir çox önəmli məsələ insanların öz hüquqlarını qorumaq imkanı. Yəni biz müəyyən etdik ki, hətta o hallarda ki, insanlar məhkəməyə müraciət ediblər və məhkəmə qərar çıxardıb ki, müvəqqəti olaraq müvafiq dövlət orqanları bu evi sökə bilməzlər. Buna baxmayaraq bu sökülmələr baş verir. Yəni bu davam edən məhkəmə prosesinə baxmayaraq bu sökülmələr baş verir və beləliklə insanlar öz hüquqlarını məhkəmələr vasitəsilə səmərəli müdafiə edə bilməmişlər. İnsanların əsas şikayətlərindən biri mülkiyyətin qiymətləndirilməsindən bağlıdır. İnsanlar hesab edir ki, bir çox hallarda onların mülkiyyətinə onların istəmədiyi qiymətləri qoyurlar və bu qiymət qoyma korrupsiya ilə bağlı olur. Yəni, dövlətə aid olmayan insanlar tərəfindən qiymət qoyma qoyulur və məcburi insanlar köçürülür. Necə baxırsınız bunlara? Hesabatınızda bunlar da varmı? A lot of complaints that we hear is about the unfair valuation of those properties. So people complain that they are just forced to accept the fact of a certain valuation, which they say is not fair. People also complain about corruption in these pricing decisions, say that they are being offered a certain amount of money on behalf of the government, but not by public officials. And so basically they have been forced to sell their properties with the price that have been appointed by someone, which they don't believe reflects the true value of their properties. So what can you comment on these allegations, and do you also reflect them in your report? Yes, absolutely. And in any government development campaign, when it seeks to develop its city or any other infrastructure, the government has a right to do that, has a legitimate aim in that, but it must carry it out lawfully. And one of the main components of that is that there should be fair compensation provided to the affected homeowners. And Azeri law goes so far as to say that people should receive compensation at market value. But in the case of these neighborhoods in Baku, where we documented the violations, people are actually receiving compensation at one rate of 1,500 manat, and that rate was established for all properties, irrespective of the property's age, its condition, its location, its status of remodeling, and so and there were no, as to our knowledge, there were no independent appraisals of these properties. Əlbəttə, hər bir hökumət öz infrastrukturunu inkişaf etdirdikdə hansısa mülkiyyətləri özgəngiləşdirməyə haqlıdır, amma bu qanun çərçivəsində həyata keçirilməlidir və biz də müəyyən etdik ki, bu proses Bakıda qanunsuzluqla müşahidə olunurdu və
qanunluğun burada əsas təməllərindən biri ədalətli kompensasiyadır, ədalətli qiymətləndirmədir və Azərbaycan qanunvericilikdə açıq-aşkar göstərilir ki, bu qiymətləndirmə bazar dəyəri ilə aparılmalıdır. Amma biz rastlaşdığımız faktlarda görmüşdük ki, burada sadəcə vahid bir qiymət qoyulur, yəni 1 kvadrat metrə 1500 manat, yəni müvafiq mülkiyyətlərin yaşından, şəraitindən, yerləşməsindən, təmir vəziyyətindən asılı olmayaraq vahid bir qiymətdir. Yəni beləliklə burada bazar dəyərinə söhbət gedə bilməz və yenə də bildiyimiz qədər burada qiymətləndirmə müstəqil qiymətləndiricilər tərəfindən aparılmamışdır. Eyni zamanda insanlar onlar istəmədən bir neçə yerdə ev təklif edirlər onlara və onlar məcbur edirlər ki, həmin evlərdə yaşasınlar. Bunu necə qiymətləndirirsiniz? Sizin hesabatınızda bununla bağlı məlumatlar varmı? Also, people have been offered alternative housing. In many cases, people didn't want to resettle to those housing, but they have been forced to. So, what do you think about this, and have you also reflected this in the report? Yes, we have reflected this in the report. It is true that in some cases, people were offered, rather than compensation, monetary compensation, they were offered an alternative residence. And people found in many cases that the condition of these residences was substandard. There were problems with the infrastructure, with the buildings, the conditions of the apartments, and so people felt that they really didn't want to live there. And in many cases they did move there, as you say, because they had no choice. And again, in order for the compensation offered to people to be fair, they should have a choice. If they would like to receive monetary compensation that reflects the market value of their property, or if they would like to receive reasonable alternative accommodation, that would reflect a fair compensation process. Bəli, bəzi hallarda insanlara pul kompensasiyasının əvəzinə alternativ yaşayış yeri təklif olunmuşdur və təəssüf olsun ki, bir çox hallarda bu aşağı keyfiyyətli bir mənzillər olmuşdur. Yəni onların infrastrukturunda, onların şəraitində, təmir vəziyyətində bir çox problemləri insanlar qeyd edirlər. Yəni bu prosesin doğrudan da ədalətli olması üçün insanlara seçim verilməlidir. Ya bazar dəyəri ilə pul kompensasiyası, pul təzminatı və yaxud da onların razılığı ilə və ağlabatan şəkildə bu itirilən mülkiyyətləri əvəz edə bilən digər bir yaşayış yeri. Və biz təəssüflə qeyd edirik ki, Bakıda proses bu əsaslarla getməmişdir. Maraqlı cəhətlərdən biri nədir? Azərbaycan rəsmiləri bəyan ediblər ki, ölkədə 400 mindən çox qanunsuz tikili var. 36 min dənə qanunsuz, yəni çox mərtəbəli binalarda mənzillər var. 6 minə yaxın qanunsuz ev var, çox mərtəbəli ev var. Və burada da insanlar hazırda yaşayır. Bu evlərdə yaşayanlar sizin fikrinizcə köçürüləndə nə edilməlidir? Çünki bunlar burada 10 ildir məskunlaşıbdır, hökumətin gözünün qarşısında və yaşayırlar. Köçürəndə onlara kompensasiya da verilir. Well, another interesting observation, according to the data from the Azerbaijani government officials, there are about 400,000 illegal residential structures existing currently in Azerbaijan, about 36,000 multi-flat apartment buildings, and about 6,000 high-rise buildings. And so basically the government claims that all these people reside there illegally. And if the government would like to resettle these people, they would not even receive the compensation. So can you comment also on the extent of this problem? Well, international law recognizes the right of people who have been living in a home or on a territory for a certain period of time. They've been paying rent, or they've been paying for the services for that apartment. International law, including the European Court of Human Rights, recognizes at a certain level that people have rights to that residence. And so the issue here is what would be fair and reasonable. And if the government has allowed these people to have built these homes and to have lived in these locations, then it's at some level it's de facto recognized that they are residents of that territory, and it should respect their rights equally as other residents.
not to mention the requirements under international law and Azeri law to respect the right to housing and to provide these people with compensation or an alternative housing. Bilirsiniz, burada beynəlxalq hüquqda belə bir norma var ki, insanlar bu tikililərdə yaşayırlarsa, onların haqqını ödəyirlərsə, burada istifadə etdikləri kommunal xidmətlərinin haqqını ödəyirlərsə, deməli bunların sakin statusu tanınmalıdır. Yəni müvafiq beynəlxalq hüquq sənədləri, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsi məhz insanların yaşayış hüququ dedikdə bunu bərqərar edir. Və hər hansı köçürülmə baş verirsə, bu insanlara qarşı da bu ədalətli və ağlabatan şəkildə həyata keçirilməlidir. Yəni, de facto insanlar yaşayırlarsa və hökumət buna dözürsə, buna icazə verirsə, buna rəvac verirsə müəyyən dövr ərzində və insanlar artıq yaşayışını bu tikili ilə bağlayırlarsa, artıq onların de facto sahibliyi tanınmalıdır. Bu, həmçinin Azərbaycan Konstitusiyasında da yaşayış hüququnun tanınmasında da öz əksini tapır. Biz hesab edirik ki, bu insanların da hüquqları bərabər şəkildə qorunmalıdır. Mən sizə bir maraqlı fakta deyim. Deməli, ümumi məlumatlara görə 2011-ci ildə Azərbaycanda Bakı şəhərində 60.000 insan evindən köçürülübdür. Amma Nazirlər Kabineti fevralın 24-də, yalnız bu il fevralın 24-də torpaqlardan köçürülmə qaydalarının planları və təlimatı haqqında bir qərar qəbul edildi. Yalnız burada əksini tapıbdı bu köçürülmənin həyata keçirilməsi qaydaları. Həmin gündə, məsələn, dünən bizim çəkiliş qrupu insanın evində olduğu vaxtı deyək ki, hüquq mühafizə orqanlarının qüvvələr onun qapısını qırıbdı, insanları evdən zorla çıxarıbdı. Bizim müxbirləri də hətta orada təqib ediblər. Necə baxırsınız bunlara? So, according to the information we have, in the year 2011 alone, 60,000 people in the city of Baku were resettled from their housing, but the legal basis for that decision was the order of the resolution of the Cabinet of Ministers, which was adopted only on the February 24th of this year, so a few days ago. And on the next day from this decision, while our crew was in the house of one of the homeowners, law enforcement people came. They broke the door. They went broke into the apartment. They detained the homeowners and also pressured our crew, our reporters there. So, what is your attitude to this type of occurrence? Well, this is completely unacceptable, obviously. With respect to the treatment of these homeowners, the treatment of the police, I mean, they must respect the dignity and the rights of these people, even if their home has been expropriated. And with respect to the interference in the legal actions of the media, this is something that we have, Human Rights Watch and other organizations have documented in numerous cases in Azerbaijan. And this is clearly a violation of freedom of expression and freedom of the media to operate and to document what happens in this country, how it documents the government's actions. So this is completely unacceptable, and there absolutely should be an investigation into these actions, both vis-a-vis the property owners and your personnel. Mm-hmm. Yəni, əlbəttə ki, bu hərəkətlər tamamilə dözülməzdir və qeyri-məqbuldur. Yəni, istər ev sakinlərinə qarşı, istər media mənsublarına qarşı. Yəni, hətta insanların mülkiyyəti qanuni olaraq özgünləşdirilirsə, yenə də bu prosesdə insanların ləyaqəti qorunmalıdır. Eyni zamanda biz görürük ki, burada media mənsubları öz peşə vəzifəsini yerinə yetirdikdə onların işinə müdaxilə edilir və biz Human Rights Watch təşkilatı və bir sıra digər təşkilatlar Azərbaycanda ifadə və media azadlığının bu və digər tərzdə pozulması haqqında tez-tez xəbərlər yayırıq. Əlbəttə ki, yəni sizin sualınıza cavab olaraq həm ev sakinlərinə qarşı, həm media nümayəndələrinə qarşı bu hərəkətlər dözülməzdir və müvafiq təhqiqatlar istintaq aparılmalıdır və məsul şəxslər üzə çıxmalıdır. Son sualım, siz qeyd etdiniz ki, 4 istiqamətdə, 4 yerdə tədqiqat aparırsınız. Mənim sualım belədir. Bu Kristal Saray, Bəyaz Saraya gedən yol, Eurovision ilə bağlı insanların mülkiyyət hüququ pozulubdur. Çünki hökumət qeyd edir ki,
Bu sarayın tikintisinin Eurovision'a heç bir dəxli yoxdur. Hökumət qabaqcadan proqram hazırlayıb, həmin proqram əsasında bu həyata keçirilibdir. Siz necə qiymətləndirirsiniz? Yəni tədqiqatlarınız nə deyir? Well, my last question, you mentioned that you have done research in 4 areas, in 4 neighborhoods in Baku. And so my question is about the area around the so-called Crystal Hall, Crystal Palace, that, as we know, is going to host the 2012 Eurovision Song Contest. But the government claims that the construction and infrastructure development around this area has nothing to do with Eurovision Song Contest. It is part of the over long-term development plan, and so on. So all these demolitions and expropriations do not take place because of Eurovision, but because of the government policy. So in your investigation, in your research, what kind of facts that you could identify to bear on this case? So with respect to the development that's taking place next to the National Flag Square and the home of the Baku Crystal Hall, indeed, the government had identified that area as a place that it sought to beautify. It sought to extend the Baku Boulevard and widen a road in that area prior to the announcement that it would be hosting Eurovision. But what we found is that almost immediately after Azerbaijan knew it would be the host of Eurovision in 2012, that the development in that area accelerated, including through an order from the Baku mayor's office in late May, almost immediately after the announcement of Eurovision. And over the last several months, we've seen that development accelerate incredibly, including by evicting and forcibly evicting hundreds of homeowners from that territory starting in October of 2011. So we see that although there were plans in advance, that development has accelerated and is certainly related to Eurovision by its timing and proximity, and numerous government statements saying that they want Baku Crystal Hall and that area to be ready in time to host Eurovision in May. Bizdə olan məlumata görə doğrudan da Milli Bayraq Meydanı və Billur Saray və ya Kristal Zal adlandırılan ərazi ətrafında olan ərazilər əslində dövlətin planına daxil idi. Yəni burada Bakı bulvarının genişləndirilməsi, müvafiq infrastrukturun inkişafı planı əvvəlcədən mövcud idi. Amma onu deyə bilərik ki, Azərbaycan 2012 Eurovision mahnı müsabiqəsini qəbul etmə hüququnu qazandıqda, yəni ki 2011-ci ilin may ayından sonra buradakı işlər xeyli intensivləşdirildi. Bakı İcra Hakimiyyətinin müvafiq əmri əsasında, yəni çox sürətli olaraq həyata keçirildi burada və o dediyimiz kimi bu fəaliyyət qanunsuz özgəlimciləşdirmə və insanların məcburi köçürülməsi ilə müşahidə olmuşdur. Xüsusilə də 2011-ci il oktyabr ayından sonra, bu sonraki dövrdə yüzlərlə ev sahibi qanunsuz olaraq öz yaşadığı yerlərdən məhrum edilmişdir. Yəni, ümumiyyətlə, sizin sualınıza cavab olaraq deyə bilərəm ki, bəli, əvvəlcədən planlar mövcud idi, amma bilavasitə biz görürük ki, Avroviziya ilə burada əlaqə var. Yəni, hökumət aydındır ki, Avroviziya qədər bu sahəni inkişaf etdirib, müvafiq obyektlər orada tikmək istəyir və dövlət rəsmiləri bir çox bəyanatda, yəni bunu özləri demişlər ki, biz istəyirik ki, 2012-ci il may ayına qədər bu sahə tam olaraq inkişaf etsin, bütün obyektlər tikilsin. Yekun nəticəmiz nədir? Sizin yekun hökumət vəziyyətdə çıxış üçün nə etməlidir? So what would be your final conclusion? What the government should do to remedy this situation? Well, what we see here is that the government has a real opportunity to, moving forward in its development of Baku, to take the measures that it needs to respect human rights. And first and foremost, it should stop any further demolitions and evictions until those can be carried out in a manner that respects rights. It should establish a compensation mechanism that is fair, that allows for individual appraisals of each property. It should respect court decisions and court injunctions and allow people the opportunity to challenge the government's actions before the government takes any efforts to destroy their property or remove them from their homes. Yəni biz burada Azərbaycan hökumətinin Bakını gözəlləşdirmə, inkişaf etmək hüququnu və vəzifəsini inkar etmir. Əslində biz istəyirik ki, bu proses qanun çərçivəsində həyata keçirilsin
və insanların bu prosesdə hüquqları qorunsun, onların hüquqları və ləyaqəti qorunsun. Yəni biz konkret olaraq nəyə tövsiyə edirik Azərbaycan hökumətinə? Birincisi, müvafiq hüquqların qorunması mexanizmi yaratsın və bu mexanizm yaradılmayana qədər bütün qanunsuz özgənimkiləşdirmə və köçürülmə, sökülmə fəaliyyətini dayandırsın. İkinci, ədalətli kompensasiya mexanizmi yaratsın və üçüncü, bu mexanizmdən narazı olan insanlar üçün mübahisələndirmə mexanizmləri, səmərəli, öz hüquqlarını səmərəli müdafiə mexanizmləri yaratsın. Yəni, belə olan halda müvafiq məhkəmə qərarlarını, o cümlədən müvəqqəti məhkəmə qərarlarına hörmətlə yanaşsın və insanlara imkan yaratsın, faktiki imkan yaratsın ki, bu qərarları əvvəlcədən onlar mübahisələndirə bilsinlər. Yəni, sonradan, ev söküləndən sonra yox, əvvəlcədən mübahisələndirə bilsinlər. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Thank you for visiting us. Thank you very much for your answers. Thank you for having me. Bugünkü qonağım Human Rights Watch təşkilatının Avropa və Mərkəzi Asiya Departamentinin baş tədqiqatçısı Ceyn Byukənən idi. Sağ olun.